Bismillahirrahmanirrahim. Bismillah, elhamdülillah, ve salatu ve selamu ala Resulillahi ve ala alihi ve sahbihi ve men valah. Ama ba'd. Yani sual var ki, kardeş soruşur ki, Ud hindinin tüstüsünü çekmek olar mı oruçlu halda? Cevap oldu ki, bu barədə yani fukaha bildirmiştir ki, yani misal üçün onlardan Hanefi mezhebinin fəqihləri, həmçinin Maliki mezhebinin fəqihləri, həmçinin müasir alimlerden olan İbn-i Seymi Rahimahullah yani buyurur ki, buxur və yaxud da ud hindinin tüstüsünü çəkmək, içəri çəkmək orucu pozur. Nəyə görə? Çünki deyir ki, yəni onda toz şəklində, yəni sənin görmədiyin yəni cisimlər var, əczalar olur. Və sən deyir, tüstünü çəkəndə onlar deyir, içəri gedir və deyir, sənin mədəvə keçir və orucu pozur. Və hətta mücərrəd olaraq, yəni tüstü olsa belə, yəni ancaq tüstü olsa da yenə də pozur orucu. Çünki ondan qorunmaq mümkündür. Yəni, misal üçün, insan yolla gedir və yolda tüstü var. Yəni, ağzını burnunu tutur ki, tüstü oraya girməsin, lakin qoruna bilmir. Yəni, müəyyən qədər gedir, bu orucu pozmur. Çünki bundan qorunmaq mümkün deyil. Yəni, şəriətdə qorunmağı mümkün olmayan şeylər yəni, bağışlanıb. Ona görə, lakin ud hindinin tüstüsündən qorunmaq mümkündür. Yəni, insanlar onu müalicə məqsədindən çəkirlər. Oruclu üçün bunu eləmək yəni doğru deyil. Və həmçinin İbn Əbidin rahimehullah haşiyasında deyir ki, yəni əgər insan deyir boğazına deyir, yəni tüstü keçərsə, deyir, onun orucunu pozan şeylərdəndir. Həmçinin Dərdir rahimehullah Şərhül Kəbirdə yəni deyir ki, bunu tərk eləmək lazım. Çünki yəni bu tüstü deyir insan orucunu pozan şeylərdən sayılır. Yəni bu barədə yəni fəqihlərin sözləri çoxdur. Həmçinin Buhuti rahimehullah yəni bu barədə bildirmişdir. Yəni əsas yəni odur ki, yəni tüstü insanın boğazına keçərsə orucu batil edir. Ona görə yəni məsləhət odur ki, gərək insan onu yəni istifadə edən, müalicə məqsədi ilə istifadə edən insan gərək yəni fəcr namazından qabaq, yəni sübh namazından qabaq və həmçinin məğrib namazından sonra istifadə edəsin. Allah bilir daha doğrusu. Bismillahirrahmanirrahim. Yusabbihu lillahi ma fis semawati ve ma fil ardil melikil quddusil azizil hakim.